Məşhur aktyor Ben Cross 73 yaşında vəfat edib. Big Az axşamaza xəbər verir ki, Odlu Cəng Arabaları filmi ilə məşhurlaşan Britaniyalı aktyorun ölüm xəbərini qızı Lauren yayıb. Övladı bildirib ki, Ben uzun müddətdir ağır xəstə imiş. Son günlər isə vəziyyəti daha da pisləşib. Qeyd edək ki, Cross'un rol aldığı məşhur 4 film Oscar mükafatına layiq görülüb.